Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Baku News-un əsas buraxılışı ilə qarşınızdayıq. Studiyada Aytən İsmayılovadır. Bu saatda xəbərlərin qısa başlıqlarına nəzər salaq, daha sonra davam edəcəyik. Beynəlxalq səyyahlar Xankəndi-Laçın yolunda 12 ölkədən olan nümayəndə heyəti Qarabağda nələrə şahid oldu? Az in Qarayka dövlət mükanı əslən razı istəm xoq. Belə hökumət bizim nəyimizə lazımdır ki? Evimizin tavanı gəlib yerə, 10 baş adamıq, bir dənə çadıra sığmırıq. İran hökumətinə etiraz edən az yaşlı həqiqətləri danışdı. Abşeronda xüsusi əməliyyat keçirildi. Saxlanılanlardan silah götürüldü. İndi isə daha ətraflı. 12 ölkədən olan beynəlxalq səyyahlar Qarabağ və Şərqi Zəngəzura səfər edib. Onlar Füzuli Beynəlxalq Hava Limanı və Azıq Mağarasında olublar. Qonaqlara ermənilərin Azərbaycan torpaqlarını işğal altında saxladığı 30 il ərzində törətdiyi vəhşiliklər barədə məlumat verilib. Böyük Britaniyadan geniş tərkibdə beynəlxalq səyahətçilər qrupunun bugün, yəni fevralın 4-də Qarabağ və Şərqi Zəngəzura səfər başlayıb. 30 nəfərli heyətə 12 ölkənin səyyah elitasında yer alan nüfuzlu şəxslər daxildir. Səfər proqramı çox zəngindir və fevralın 6-sına dək davam edəcək. Səyyahlar bu günlər ərzində ərazilərdə dağıntılar, quruculuq işləri və mina təmizləmə işləri ilə yaxından tanış olacaqlar. So in 1968, Mehmet Hüseyin discovered the local historic site of the Azov cave. So this is a place has the exceptional value as a place of the dwelling of communists dates back. Ölkəyə ikinci, Qarabağa isə birinci səfərimdir. Həqiqətən də buralar çox gözəldir. Mənzərəsi möhtəşəmdir. Sabah dağları, bu mənzərəni izləməyi planlaşdırıram. Mənim də Qarabağa ilk səfərimdir. Həmkarımın dedikləri ilə tamamilə razıyam. Həqiqətən də çox gözəl yerlərdir. Məkan gözəldir, insanlar dostcanlıdır, mehribandır. Qarşıdakı günləri səbirsizliklə gözləyirəm. Ümid edirəm ki, Bakını da görmək üçün yenidən Azərbaycana gəlmə şansım olar. Bakını da heç görməmişəm. Ümid edirəm ki, görərəm. Make it better to for tourists to come to see. Azıq mağarasına ilk dəfədir gəlirəm. Buraya gəlib çıxmaq biraz çətin oldu, amma maraqlıdır, məkan gözəldir. Qarabağda olduğumuz müddətdə burada yaşayış üçün evə rast gəlmədik. Evlərin çoxu dağıldığı üçün ailələr bura köçə bilmirlər. Təbii ki, işğaldan azad edilmiş ərazilərdə mütləq yeni işlər görmək lazımdır. Çünki bu işlər hadisələri başqa tərəfdən görməyə, buraların əvvəllər necə olduğunu təsəvvür etməyə imkan verəcək. İndi insanlarla danışıb burada baş verənlər haqqında məlumat alırıq. Bir müddətdən sonra gəlib buralara görmək çox maraqlı olardı. 5-10 il sonra. Qeyd edək ki, səyyahların növbəti səfəri fevralın 6-sında Zəngilan, Cəbrayıl, Füzuli marşrut üzrə davam edəcək. Xankəndi-Laçın yolunda Beynəlxalq Qızılxaç Komitəsinə məxsus 8 avtomobilin hərəkət etməsindən növbəti dəfə şərait yaradılıb. Belə ki, 7 minik və 1 yük avtomobili Laçından Xankəndi istiqamətinə keçid edib. Bununla da gün ərzində Xankəndi-Laçın yolunda hər iki istiqamətdə maniyyəsiz hərəkət edən Beynəlxalq Qızılxaç Komitəsinə məxsus maşınların sayı 16-ya çatıb. Bundan başqa, sülhməramlara məxsus 30 nəqliyyat vasitəsi də bu yolda sərbəst hərəkət edib. Ara bu mənim. Ara bu. Ay, sağ ol.
İndi isə Qarabağda yataqların qanunsuz istismarına qarşı köfəlların keçirdiyi aksiyayla bağlı bugün olan son məlumatları çatdıracaq sizə. Hazırda etirazları izləyən əməkdaşımız Kamil Əmirli bizimlə canlı bağlantıdadır. Axşamı xeyir olsun Kamil. Bugün ərzində orada nələr baş verib, hazırda vəziyyət necədir? Buyur səndən eşidək. Axşamınız xeyir olsun Naytən, sizi və tamaşaçılarımızı Azərbaycanın mədəniyyət paytaxtı Şuşadan, Laçın Xankəndi yolundan salamlayıram. Bəli, qeyd etdiyiniz kimi artıq 55 gündür ki, kofeallarımız Qarabağdakı faydalı qazıntı yataqlarımızın qanunsuz istismarına, təbii sərvətlərimizin talan olunmasına və ümumilikdə yaşıl terora qarşı mübarizələrini, etirazlarını davam etdirirlər. Qeyd etdiyiniz kimi 55 gün ərzində ekofəallarımız müxtəlif dillərdə, Azərbaycan, Rus, İngiliz dillərində müxtəlif şüarlar səsləndirməklə öz tələblərini irəli sürürlər və tələblər də əvvəlki efirlərimizdə də bildirdiyimiz kimi çox sadədir. Ekofəallarımız, ekoloqlarımızın, mütəxəssislərimizin ərazilərdə monitorinqlara başlamasını, araşdırmalar aparmasını tələb edirlər və bir daha vurğulayım ki, onlar müxtəlif dillərdə dünya ictimaiyyətinə çatdırılması üçün müxtəlif dillərdə şüarlar səsləndirirlər və tələblərini və məhz bununla ifadə edirlər. Qeyd etmək lazımdır ki, səhər saatlarından indiyədək ümumilikdə Rusiya sülhməramlı kontingentinə məxsus 31 təminat maşınının Laçın-Xankəndi yolundan hər iki istiqamətə keçidini müşahidə etmişik. Həm Xankəndidən Laçına, həm Laçından Xankəndiyə doğru maniyyəsiz hərəkətini müşahidə etmişik. Bu məqam önəmlidir, çünki Ermənistan mətbuatında yayılan məlumatlara görə güya Laçın-Xankəndi yolu bağlanıb və blokadiya alınıb. Təbii ki, kofeallarımızın qətiyyətli mübarizəsi bu cür dezinformasiyaları, bu cür təbliğatları dezinformasiya arası təlbiqatları əlbəttə ki, puça çıxarmış olur. Keçidlə bağlı əlavə etmək istərdim ki, gün ərzində Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus təminat maşınlarının da ərazidən Laçın-Xankəndi yolundan iki istiqamətdə keçidini müşahidə etmişik və qeyd edeyim ki, səhər saatlarında əvvəlcə 8 təminat maşını, biri yük, digərləri mini avtomobilləri olmaqla 8 maşın bu yoldan Xankəndidən üzü Laçın istiqamətinə doğru yol aldı və həmin avtomobillərin içərisində 15-16 nəfər mülki şəxsi də biz müşahidə etdik. Onlar arasında uşaqlar da vardı. 2-3-4 yaşlı uşaqları da biz müşahidə etmişdik. Gün orta saatlarında isə əksinə Laçından üzü Xankəndi istiqamətinə doğru 8 avtomobilin keçidini biz müşahidə etmişdik. Və həmin avtomobillərin içərisində isə belə deyim ki, dava dərman ləvazimatları və digər uşaq bezləri, qidalar və digər ləvazimatları da biz müşahidə etdik Xankəndinə doğru hərəkət edən avtomobillərin içərisində. Bununla yanaşı biz qeyd edək ki, Laçın Xankəndi yolundakı baş verənləri müşahidə etmək üçün xarici səyyahlar da buradaydılar gün ərzində. Onlar da öz müşahidələrini apardılar və Azərbaycanın suveren ərazilərində aparılan qanunsuz istismara qarşı etirazlara dəstək olmaq məqsədindən ərazilərdir. Eyni zamanda müşahidə aparırdılar və burada baş verən hadisələrə kölgə salmaq məqsədi daşıyan dezinformasiyaları öz gözləri ilə gördülər ki, burada bağlanmadan, blokadadan söhbət getmir. Bununla yanaşı ərazidə Rus icmasının nümayəndələri də 30-dan çox üzvü də ərazidədirlər və onlar da kofeallarımıza dəstək olmaq məqsədi ilə burada həm müşahidələr aparırlar, həm birgə şüarlar səsləndirilir və bu da önəmli məqamdır, çünki dünya ictimaiyyəti məhz bu cür xarici şəxslərin, xarici nümayəndələrin sayəsində burada baş verən həqiqətləri görürlər, görürlər və məlumatlanırlar. Bundan əlavə kofeallarımızın qətiyyətli mübarizəsində əzimkarlığından danışmaq istərdim ki, ilk günkü əzimkarlığı, ilk günkü qətiyyət davam edir və hər gün daha da yüksəlir bu qətiyyət, bu mübarizə. Çünki kofeallarımız Azərbaycanın suveren ərazilərində olan yaşıl terora qarşı mübarizələrini bildirirlər və bu da önəmli bir məqamdır. Bundan əlavə bildirmək istərdim ki, hava soyuqdur, şaxtalı keçir və istər gündüz, istər gecə saatlarında ekofəallarımızın aksiyası davam edir və gün ərzində havanın əlverişsiz olması səbəbindən ekofəallarımıza gün ərzində müxtəlif isti çay, isti yemək və digər ləvazimatlar təqdim olunur. Qısa olaraq bu saata çatdıracaqlarımız bu qədər. İrəliyən dəqiqələrdə yenilənən məlumatlar olduqca əlbəttə ki, biz də sizinlə bölüşəcəyik Aytən. Buyurun, indi isə söz sizdədir. Təşəkkür edirik Kamil. Qısa yox, olduqca ətraflı məlumat verdiniz. Hörmətli tamaşaçılar, xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Kamil Əmirli idi. O, bizə Xankəndi-Laçın yolunda davam edən etiraz aksiyalarının ən son məlumatlarını bölüşdü. Davam edirik. Füzuli və Azıq mağarasından sonra beynəlxalq səyyahlar Şuşada ekofəallarımızın aksiya keçirdiyi Xankəndi-Laçın yoluna gediblər. Onlar etirazçılarla görüşüb ərazidəki vəziyyəti müşahidə ediblər. Müşahidə
Ekofeallar 55 gündür buradadır ve öz prinsiplerine sadiqdiler. Ümid edirəm ki, onlar məqsədlerine çatacaklar. Ekofeallar təbiyyatın korunmasını tələb edir. Təbiyyat gözellikdir, onu korumaq lazımdır. Gözlerimle görürüm ki, burada avtomobillerin keçidine heç bir maniye yoxdur. Gördüğümüz kimi bu dinci etirazdır. Dörd fevral tarixindən etibarən Böyük Britaniyadan geniş tərkibdə Qarabağ, eləcə də Şərqi Zəngəzurda səfərdə olan beynəlxalq səyahətçilərin növbəti dayanacağı illərdir həsrətində olduğumuz əsrarəngizliyi ilə hər kəsi heyran edən cıdır düzüdür. Bu valehedici təbiəti görmək üçün mütləq bu bölgələrə səyahət etmək lazımdır. Dünyanın hər ölkəsini ziyaret etməyə çalışıram. Ona görə də bugün buradayım. Azərbaycan həqiqətən heyrətamiz ölkədir. Çoxlu tarixi məkanları və baxdıqca heyran qalacağım mənzərələri var. Azərbaycan dəyərli tarixə, təbii sərvətlərə, xüsusilə neft və buna bənzər bir sıra digər zənginliklərə malikdir. I think the city is amazing to hear. Şuşa şəhəri çox tarixi yerdir və möhtəşəmdir. İnsan düşünəndə ki, bura əsrlər öncə tacirlər öz atları, karvanları ilə gəlib, sənətkarlar gəlib, burada yaşayıb yaradıb. Həqiqətən fərqli hisslərə qapılırsan. Make part of the commerce, the Silk Road, it's just amazing. Wonderful. Excellent. Son günlər İrana casusluq edənlərlə bağlı hüquq mühafizə orqanları tərəfindən əməliyyatlar keçirilir. Nəticədə tutulanlar da var, amma görünür bu əməliyyatlar hələ bundan sonra da davam edəcək. Çünki bəzi tiktokerlər bu platforma üzərindən canlı açaraq İranın terror şəbəkəsinə dəstək verirlər. Bəs onlarla mübarizə necə aparılmalıdır? Reportajımız var, izləyək. Gəlin Azərbaycanda İslam dövləti quraq, İslam dövləti olsun, pozğunçuluq yayılmasın. İndi girib ortalığı İranı söylə təhqir edirlər. And olsun Allah'a. Biz Qasım Süleymanilərik. Ləhnət olsun Qasım Süleymanilərik düşmənlərinə. Gördüyünüz profillər TikTok platforması üzərindən canlı yayımlar açaraq və ya paylaşımlar edərək anti-Azərbaycan təbliğatı aparmaqla din pərdəsi altında gizlənib İranın terror şəbəkəsinə dəstək verirlər. Bəzənsə az yaşlılar arasında özləri də istəmədən bu çirkin əməlin iştirakçısına çevrilənlər olur. Onları valideynləri ya da yaxın qohumları əvvəlcə dini şüarlar səsləndirməyə, daha sonra isə İranın hansısa dırnaqarası ağasına ya da mollasına öz rəhbəri kimi baxmağa məcbur edirlər. İran xüsusi xidmət orqanları Azərbaycan müstəqillik qazanandan bəri kifayət dərəcədə Azərbaycan ərazisində özünün İslam bayrağı altında, məzhəbçilik bayrağı altında cəsus şəbəkəsini yaratmağa müvəffəq olubdur. 90-cı illərdə, 90-cı illərin sonunda, 2000-ci illərin əvvəldə daha çox qumda təhsil almaq üçün aparılan gənclər demək olar ki, sözün həqiqi mənasında beyinləri yuyulmuş və anti-Azərbaycan mövqeyində geri qayıdıblar. Və biz zaman-zaman onların bu digər şəkildə Azərbaycan əleyhinə fəaliyyət göstərdiklərinin şahidi olmuşuq. Azərbaycanda zaman-zaman həm ideoloji təxribatlar, həm də yeri gələndə bilirsiniz ki, terrora meyilli bir dövlətdir. İran, İranın göstərişi ilə hətta radikal dindar qruplar terror hadisələri də törətməyə cəhd ediblər. Bəzilərində müvəffəq olublar hətta. Bəs dövlət üçün real təhlükə hesab edilə biləcək bu hallar kiber cinayətkarlıq hesab edilirmi? İstər kütləvi informasiya vasitələrində, istərsə də internet resurslarında, sosial şəbəkələrdə yayılan, məzmununda terrorçuluğa açıq çağırışlar, kütləvi xişaş, dövlət əleyhinə yönələn çağırışlar, ifadə edən çıxışlar və mətnlər əks etdirən şəxslərin əməlləri Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələrinə görə cinayət məsuliyyətinə səbəb olur. Belə ki, əgər həmin şəxslərin ifadələrində, çıxışlarında, mətnlərində terrorçuluğa açıq çağırışlar ifadə edirsə, bununla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 214-2 maddəsi ilə məsuliyyət nəzərdə tutulur. Əgər şəxslərə
hakimiyyətin zorla ələ keçirilməsinə, zorla saxlanılmasına və Azərbaycan Respublikasının konstitusiyasının quruluşunun zorla dəyişdirilməsinə və ya ərazi bütövlüyünün parçalanmasına yönəlik açıq çağırışlar etməyə, habelə bu cür məzmunlu materialları yayma əməlləri isə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 281-ci maddəsi ilə dövlət əleyhinə yönələn açıq çağırışlar maddəsi ilə cinayət məsuliyyətinə səbəb olur. Bəzən bu cür halların baş verməməsi üçün qabaqlayıcı tədbir kimi sosial şəbəkələrdə qeydiyyatdan keçərkən şəxsiyyəti təsdiq edən sənədin tələb olunması məqsədə uyğun hesab edilir. Sosial şəbəkələrdə dövlətçiliyimiz əleyhinə, xalqımız əleyhinə olan kontentlərin də formalaşdırılması müşahidə olunmaqdadır. Bu da bir daha onu zəruri edir ki, sosial şəbəkələr üzərində mütləq şəkildə nəzarət həyata keçirilməlidir. Sözsüz ki, bu heç bir halda söz azadlığının, fəaliyyət azadlığının, fikir azadlığının məhdudlaşdırılması anlamına gəlməməlidir. Bir halda ki, söhbət milli təhlükəsizliyimizdən gedirsə, hesab edirəm ki, bu istiqamətdə təhdid yaradan halların qarşısının alınması mütləqdir. Necə deyərlər, nə avazları xoş gəlir, nə də oxuduqları Qurandır. Görünən odur ki, İranın adamları adam olmaq istəmirlər. Belə hökumət bizim nəyimizə lazımdır? Evimizin tavanı gəlib yerə, 10 baş adamıq, bir çadıra sığmırıq. Bu sözləri isə Xoydakı zəlzələ zamanı zərər çəkən az yaşlı uşaq deyib. O bildirib ki, İran hökuməti təbii fəlakət zamanı ziyan çəkən şəxslərə yardım etmir. Az in karayı ki dövlət mikanı əslən razı nistəm xob. Belə hökumət bizim nəyimizə lazımdır ki, evimizin tavanı gəlib yerə, 10 baş adamıq, bir dənə çadıra sığmırıq. Nə yemək var, nə də ərzaq. Biraz kartof, biraz da soya veriblər. Səsimizi duymurlar. Yalvarırıq ki, gəlin evimizin vəziyyətinə baxın, eşitmirlər bizi. Belə də hökumət olar, mən bu hökumətdən razı deyiləm. Bu cür dövlət olar, bax, o bir şəhərlər dövlətdir, bura bizimki də var da. Bu cür dövlət biz nəyin yaxını deyirsiniz? Qərb ölkələri İrana qarşı sərt bəyanatla çıxış edib. Belə ki, Molla rejimi uranı silah dərəcəsinə çatdıracaq qədər zənginləşdirib. Üstəlik, buna haqlı olmaqla bağlı don geyindirmək istəyir. Birləşmiş Ştatlar, Böyük Britaniya, Fransa və Almaniya isə birgə bəyanatla çıxış edərək İranı doğru yola gətirməyə çalışırlar. Amerika Birləşmiş Ştatları, Fransa, Almaniya və Böyük Britaniya Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin İranın Fordo zavodundakı nüvə obyekti ilə bağlı hesabatı ilə əlaqədar Tehrana beynəlxalq öhdəliklərə əməl etməyə çağırıblar. Bu barədə adı çəkilən ölkələrin birgə bəyanatında qeyd olunub. Tehran tərəfindən edilmiş bu dəyişiklik İranın nüvə proqramı üzrə birgə hərtərəfli fəaliyyət planına dair sazişin öhdəliklərinə uyğun gəlmir. Biz İranı Beynəlxalq Atom Enerjisi Agentliyi ilə əldə olunmuş saziş çərçivəsində bütün hüquqi və məcburi beynəlxalq öhdəliklərə əməl etməyə və agentliklə tam əməkdaşlığa çağırırıq deyə birgə bəyanatda bildirilib. Qeyd edək ki, fevralın 3-də Beynəlxalq Atom Enerjisi Agentliyi İranın Fordodakı zavodda uranın 60%-ə qədər saflaşdırılmasına imkan yaradan və qabaqcadan elan edilməyən dəyişikliyə yol verilməsinə görə tənqid edib. Rəsmi Tehran isə agentliyin mövqeyini ölkənin daxili məsələlərinə qarışmaq cəhdi kimi dəyərləndirib. Vətən müharibəsi dövründə, eləcə də ondan sonra Rusiyadan və üzv olduğu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından istədiyi yardım ala bilməyən Ermənistan rəhbərliyi Avropa ölkələrinə sığınmağa başladı. Bu isə təbii ki, rəsmi Kremli yetərincə narahat etməyə başladı. Çünki Ukraynada apardığı hərbi əməliyyatlar səbəbindən üz-üzə qaldığı Avropanın Ermənistana havadarlıq etməsi heç də Rusiya rəhbərliyi üçün ürək açan deyil. Buna görə də yaxın vaxtlarda Paşinyan hakimiyyəti vacib qərar vermə məcburiyyətində qala bilər. Maraqlıdır, Ermənistandan olan ekspertlər vəziyyəti necə şərh eləyir və hansı çıxış yolunu münasib sayırlar? Baxaq. Ermənistanın bölgəyə üçüncü qüvvələri cəlb etmək istəyi Rusiya ilə münasibətlərində soyuq küləyin əsməsinə səbəb olub. Kreml isə Ermənistana yanaşmasında sərt retorika əvəzinə daha konstruktiv davranmağa çalışır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bu barədə ikinci dəfə mediaya danışaraq vəziyyətlə bağlı narahatlıqlarını Ermənistanın diqqətinə çatdırıb. O, eyni zamanda qeyd edib ki, rəsmi Ravan razı olarsa, iki gün içərisində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı missiyasının Ermənistan-Azərbaycan sərhədinə
göndərilməsi mümkündür. Ancaq iş burasındadır ki, Nikol Paşinyan hələ də Rusiyanı gözləmə mövqeyində saxlayıb. Ermənistanın başnaziri bu qərarsızlığını KTMT üzvlərinin Azərbaycana olan dəstəyi ilə əlaqələndirir. Lakin məsələnin digər bir maraqlı tərəfi, 1-ci Qarabağ müharibəsindən bu yana ermənilərin torpaqlarımızda yaratdığı ekoloji terror və hələ də davam edən təxribatlara göz yuman Avropa və Rusiyanın hazırda xüsusi canfəşanlıq göstərməsidir. Məsələ Azərbaycan olanda kör, kar, lal olan Avropa və Rusiya indi ermənilərə yardım göstərmək üçün sanki yarışa giriblər. Görünən budur ki, Avropa İttifaqı və eyni zamanda Rusiya arasında Ermənistanla bağlı nüfuz savaşı gedir. Bölgədə sülhün təmin olunması üçün mütləq hansı tərəf olursa olsun bəyan etməlidir ki, 2020-ci il 10 noyabr üç tərəfli sazişinin tələflərinə əməl olunmalıdır. Yəni, bölgədə sülh sazişi imzalanmalıdır Ermənistanla Azərbaycan arasında, sərhədlərin delimitasiyası olmalıdır, Zəngəzur dəhliz açılmalıdır və eyni zamanda Qarabağ da yaşayan ermənilər Azərbaycan vətəndaşlığını qəbul etməklə bölgədə sülh şəraitində yaşanmalıdırlar. Azərbaycanın haqq səsi, Azərbaycanın ədalətli mövqeyi və Azərbaycanın beynəlxalq hüquqa söykənən mövqeyi bax bu tələblərdən geri çəkilməmək üçün Azərbaycana çox böyük güc və qüvvət verir. Erməni ekspertlərin bir qismi hesab edir ki, Nikol Paşinyanın hazırda sərgilədiyi mövqe Rusiya və Avropanı Ermənistanda qarşı-qarşıya qoyur. Lakin belə görünür ki, bir ilə yaxın müddətdə Ukraynada davam edən müharibə səbəbindən əks qütblərdə yerləşən bu iki heyumun güclə münasibətlərə Ermənistanda aydınlıq gətiriləcək. Bu baxımdan erməni xalqı tez bir zamanda qərar verərək mövqeyini bəlli etməlidir. Ya Azərbaycanla sülh müqaviləsi imzalayıb inkişaf edəcək, ya da Rusiya və Avropa kimi güclərin təzyiqi altında əziləcək. Və sonda, Daxili İşlər Nazirliyinin əməkdaşları narkotiklərin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirib. Abşeronda keçirilən əməliyyat nəticəsində saxlanılanlar var. Onlardan həmçinin silah da götürülüb. Abşeronda narkotiklərin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirilib. Daxili İşlər Nazirliyindən verilən xəbərə görə əməliyyat nəticəsində Xırdalan şəhəri və Masazır qəsəbəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan, eləcə də yaşadığı evdə qanunsuz olaraq odlu silah saxlayan şəxslər tutulublar. Əməliyyat zamanı əvvəllər məhkum olunmuş Eldar Rəhmətullinin üzərindən və yaşadığı evdən 4 kg 65 qram marixuana, 1 kg 25 qram heroin və 403 qram psixotrop maddə metamfetamin aşkar edilib. Masazır qəsəbəsində keçirilən əməliyyat zamanı saxlanılan, əvvəllər məhkum olunmuş Sənan Əzimovdan isə 490 qram marixuana və bir ədəd toz 8 modelli müvafiq sənədləri olmayan odlu yivli silah aşkar edilib. Saxlanılan şəxslər ifadələrində Xırdalan şəhəri və Masazır qəsəbəsində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını etiraf ediblər. Faktlarla bağlı Abşeron rayon polis idarəsində cinayət işləri başlanılıb, araşdırmalar davam etdirilir. Belə hörmətli tamaşaçılarımız bu saata çatdıracaqlarımız hələ ki bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyi unutmayın. Həmçinin şahid olduğunuz və sizi narahat edən hər hansı bir məsələ varsa, qaynar xəttimizdə günün 24 saat ixtiyarınızdadır. Diqqətiniz üçün təşəkkür edirik. Növbəti buraxılışımız 23:00-da olacaq. İzləməyi unutmayın. Hələlik.